Bugünkü rubrikamız xalq rəssamı Səttar Bəhlulzadəyə həsr olunur. Sizin sərginizə tamaşa edənə qədər mən heç vaxt Azərbaycanda olmamışdım. Sərgidən sonra isə əminliklə Azərbaycanla tanış olduğumu və onu sevdiyimi deyərdim. Düşünürəm ki, bu, hər bir rəssamın layiq görülə biləcəyi ən yüksək qiymətdir. Sizin və sizi yetirən torpağın qarşısında baş əyirəm. Bu sözlər Səttar Bəhlulzadənin 1973-cü ildə Moskva şəhərində təşkil olunan fərdi sərgisinin rəy kitabından götürülüb. Azərbaycan rəssamlıq məktəbinin ən görkəmli nümayəndələrindən biri, dövlət mükafatı laureatı Bəhlulzadə Səttar Bəhluloğlu 15 dekabr 1909-cu ildə Bakı yaxınlığında Əmircan adlandırılan qədim Xilə kəndində anadan olub. Həyatdan aldığı sevinci əvvəlcə ağ kağız, sonra isə kətan üzərində ifadə etmək istəyi Səttarda hələ uşaq yaşlarından yaranıb. Rəssamın bir şəxsiyyət kimi formalaşmasında qədim Azərbaycan mədəniyyətinin, doğma yurdun əsrarəngiz və zəngin təbiətinin böyük rolu olub. Səttar Bəhlulzadə 1931-ci ildən Azərbaycan rəssamlıq məktəbində, 1933-cü ildən isə Vasili Surikov adına Moskva rəssamlıq institutunda təhsil alıb. Yaradıcılığa Kommunist qəzetinə Əzim Əzimzadənin rəhbərliyi ilə başlayan rəssam 1931-1933-cü illərdə o dövrə uyğun məzmunlu ilk karikaturalarını çap etdirib. Onun 1940-cı illərdə yaratdığı Qubalı Fətəli xanın və xəttat Mirəli Təbrizinin portretlərində akademik rəngkarlığı miniatür ənənələri ilə əlaqələndirməyin ilk işartıları duyulur. 1950-ci illərdə mənzərə və natürmort janrları Səttar Bəhlulzadənin sevimli və tez-tez müraciət etdiyi janrlara çevrilir. Onun gərgin axtarışlarının məhsulu olan Xəzər Gözəli, Əbədi Məşəllər, Kəpəzin Gözyaşları, Vətənimin Baharı, Azərbaycan Nağılı, Suraxana Atəşgahı, Şahnabad, Əmircan, Neftaşlar və s. əsərlər rəssamın yaradıcılığında əsas yerlərdən birini tutur. Onun mənzərə peyzajlarında, intim lirik natürmortlarında, İncə xalça ornamentlərinin düzülüşünü əks etdirən ənənəvi xalq yaradıcılığı motivləri hiss edilir. Səttar Bəhlulzadənin fərdi sərgiləri Misir, Tunis, Norveç, Bolqarstan, İraq, Fransa, Yaponiya və bir çox başqa ölkələrdə nümayiş etdirilib. Dünyanın ən məşhur muzeylərində onun əsərləri daimi eksponatlar sırasındadır. Müasir Azərbaycan boyakarlıq sənətində mənzərə janrının yaradıcılarından biri Səttar Bəhlulzadə 1960-cı ildə əməkdar incəsənət xadimi, xalq rəssamı, 1972-ci ildə Azərbaycan dövlət mükafatı laureatı, iki qızıl əmək bayrağı ordeni adlarına layiq görülüb. Mənim bir rəssam kimi yetişməyimdə üç müdrik sənətin, qədim xalça və miniatür sənətlərimizin, bir də Füzulinin odlu, alovlu poeziyasının böyük təsiri olub deyən dahi Azərbaycan rəssamı Səttar Bəhlulzadə 14 oktyabr 1974-cü ildə vəfat edib. Rəssamın əsərləri Azərbaycan Dövlət İncəsənət Muzeyində və Azərbaycan Dövlət Şəkil Qalereyasında saxlanılır. Bizim tarla məhsullarının sponsorluğu ilə bunu bilmək vacibdir rubrikasını dinlədiniz. Hələlik.